Salam, xoş gördük sizə, əziz hörmətli izləyicilər. Soydaş proqramında bir daha sizinləyik. Bugün Türk Birliyi ilə danışacağıq. Gerçək Türk Birliyi nə deməkdir? Bugünə qədər keçilmiş yollar qənaətbəxşdirmi? Bugünkü Türk Birliyinin Türk dilli xalqlar ifadəsindən çıxıb, Türk dövlətləri dönəminə daxil olan Türk Birliyinin hansı perspektivləri var? Və Türk Birliyində Güney Azərbaycanın yeri necə olacaq? Bütün bu məsələlərlə bağlı biz bugün Soydaş proqramının növbəti buraxılışını sizə təqdim edirik. Bugünkü verilişimizin qonağı Türkistan qəzetinin baş redaktoru Aqil Camaldır. Aqil bəy, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkürlər, sağ olun siz verilişimizə gəldiyinizə görə, dəvətimizi qəbul etdiyinizə görə mən təşəkkür edirəm. Mövzu aydındır. Yəni, illərdir bu sahədə deyirik, yazırıq, çap edirsiniz. Bu məsələlərlə bağlı ayrı-ayrı ekspertlərin rəyləri var, ayrı-ayrı dövlət xadimlərinin düşüncələri var. Və nəhayət, keçən həftə Bakıda bununla bağlı bir Türk dövlətlərinin yeni formatda, yəni yeni format ona görə deyirəm ki, həm Özbəkistan daxil oldu, həm də Macaristan müşahidəsi kimi daxil oldu. Bu, Türk Birliyinin son illərdə atılmış ən önəmli addımlarından biridir və detalları da təbii ki, siz özünüz deyəcəksiniz. Ümumiyyətlə, yəqin bizim izləyicilərimiz üçün maraqlı olar, oponentlərimiz çoxdur, bəlkə də rəqiblərimiz, bəlkə də biraz da kəskin geçsək, Türk Birliyinə qarşı olan dünyada aşağı-yuxarı güclər var. Qonşuluğumuzda bu birliyi istəməyən qüdrətlər, güclər var, bunu istisna etmirik və etiraf edirik. Ümumiyyətlə, biz istəyərdik ki, Soydaş proqramının izləyicilərindən ilk öncə Türk Birliyi nə deməkdir, bunu məsələn bir neçə cümlə ilə necə anlada bilərik insanlara? Məsələn, vaxtı ilə çünki İsmail bəy Qasıbralıdan başlayaraq dildə birlik, fikirdə birlik, işdə birlik və son dönəmdə yenə də bu ideyalar inkişaf edib, yəni 150 il dönəm keçəndən sonra artıq dövlətlərin birliyinə çevrilib. Amma yaxşı xatırlayıram ki, vaxtı da bu kültür birliyi, mədəni birlik formasında ortaya gəlmişdi. Siz bir bu sahədə bir həm jurnalist kimi, həm qəzet sahibi kimi, qəzet redaktoru kimi, mən istəyərdim ki, yəni söz sahibi kimi, bununla bağlı sizin fikrinizi eşidək. Rüfət bəy, qeyd elədiyiniz kimi Türk Birliyi ideyası, yəni çağdaş dönəmdə dünyada Türk Birliyi ideyasının hardasa 100 illik bir tarixi var. Ötən əsrin əvvəllərindən bu ideyaların əsasını qoyan carçıları, eyni zamanda bunun üçün ədəbiyyatlar ortaya qoymuş, hədəflər göstərmiş böyüklərimiz bir Türk Birliyi deyərkən bunu, belə deyək də, Turancılıq deyərkən bunu klassik bir anlamda hansısa böyük dünyanın hardasa yarıdan çoxunu əhatə eləyən torpaq bütünlüyünü öz içərisinə alan bir birlik kimi nəzərdə tutmurlar. Onlar Avropanı, eyni zamanda yəni dünyanın hələ o zamanki progressiv inkişaf edən ideyaları prizmasından bu məsələlərə baxırdılar və hesab eləyirdilər ki, Türk Birliyi daha çox mədəni, kültürəl çərçivədə olmalıdır, formalaşmalıdır. Xüsusilə o zaman üçün çox ağırlı vəziyyətdə olan milli kimlik, milli dil, ana dili, milli kimlik məsələləri önə alınaraq bu məsələləri ortaya qoymalıdır. Həm siz İsmail bəy Qasıbralıdı xatırlatdınız, eyni zamanda böyük ideoloqumuz Məhəmməd Əmin Rəsulzadə daha çox o zaman Azərbaycanda bu ideyalarına çıxış edərkən Rusiya imperiyası içərisində olan türklərin milli statusu ilə bağlı hər zaman ideyalar önə sürürdü. Yəni, bu günlərim Türk dövlətlərinin bir araya gələrək yaratdıqları ortaq qurumlar heç də təməlsiz deyil. Mən bir şey qeyd etmək istəyirəm. İndi bugün istər Azərbaycan, Türkiyə və Orta Asiya Türk Cümhuriyyətləri hal-hazırda müxtəlif, fərqli dünyada olan birliklərdə təmsil olunurlar. Məsələn, bizlərin də içərisində olduğu müstəqil dövlətlər birliyi var. İndi bugünlərdə Bakıda keçirilir, qoşulmama hərəkatı var, istər olsun Avropanın müxtəlif strukturlarında. Bunlar hamısı həmin dövlətlərin hansısa maraqlarını ifadə edən təmsilçiliklərdir. Yeganə olaraq Türk Birliyi və deyək ki, bugünlərdə də Azərbaycanda keçirilən o silsilə tədbirlər, yalnız bu formatda olan birliklər yalnız doğal olaraq, yəni Tanrıdan gələn bir
buyruğun bir belə deyək də sağlam müqəddəs bir ideyanın əsasında qurulan birliklərdir. Bu birliklər mən hesab edirəm ki, ola bilər müxtəlif keçdiyi dövrlərdə eniş yoxuşları olur. Elə o indiki söhbətimizdə o məsələyə bir vurğu salmaq istəyirəm. Son vaxtlar deyirlər ki, bu Türk dövlət başçılarının birləşdiyi Türk Konseyi, Türk Geniş deyirlər ki, 10 ildir bu start verir, amma əslində belə deyil. Bu rəsmi şəkildə 1992-ci ildə o zaman rəhmətli Yəbülfəz Elçibəy və Turqut Özal tərəfindən əsası qoyulub və rəsmi şəkildə 92-ci ildə Türkiyədə Türk dövlət başçılarının birinci zirvə toplantısı keçirilib və o vaxtdan, yəni bu hal-hazırdakı Türk Konseyi, Türk Keneşi həmin o birinci zirvə görüşünün davamıdır. Ondan sonra da zaman-zaman həmin 90-cı illərdə, 2000-ci illərdə hər zaman bu toplantılar ildə bir dəfə, 2 ildə bir dəfə keçirilib. Düzdür, həmin o birinci toplantıda Özbəkistan da iştirak edib, Türkmənistan da iştirak edib, İslam Kərimovun, Səfər Murad Niyazovun simasında. Amma sonradan iki müxtəlif dövlətlər arasında olan müəyyən sıxıntılar səbəbindən Özbəkistan həmin birlikdən çəkilmişdi, həmçinin Türkmənistan. Bugün şükürlər olsun ki, Özbəkistanın da qatılımı ilə həmin o birlik yenidən doğulur, yenidən bərpa olunur. Eyni zamanda Türkmənistan da baş nazir Mavini səviyyəsində təmsil olundu müşahidəçi qismində. Amma gözlənilir ki, növbəti gələn il bu toplantı, bu format Ankarada gerçəkləşəcək. Həmin vaxta qədər Türkmənistanın da artıq bərabər hüquqlu üzv kimi birlikdə iştirakı təmin olunacaqdır. Yəni, belə bir gözlənti var. Eyni zamanda Macaristanı da dediniz. Demək istədiyim o ki, yəni həqiqətən Türk Birliyi bugün bizim qarşımızda Avropa Birliyi örnəyi var. Bu baxımdan bizim milli sərhədlər qorunmaqla, milli belə deyək hər halda xüsusiyyətlər qorunmaqla biz də müasir, modern bir Türk Birliyi ilə yanayıq. Heç də sərhədlərin qaldırılması yalnız dediyim kimi bir Avropa Birliyində bir ölkədən o bir ölkəyə keçmək nə qədər qolaydırsa, asandırsa, biz belə bir birliyi təsəvvür edirik. Hansısa milli dövlətlərin öz dövlətçiliklərini buraxmaları, yaxud da xüsusi yörəsəldə adətənələsini, dilini buraxmalarından söhbət getmir. Şübhəsiz, yəni kəsmədim sizi, bəl. Zətən bildiklərdə sanmış gerçəkdir şübhəsiz ki, niyə İsmail və Qasıflar ilə başladım? Siz dəyərlərə işarə elədiniz. Zatən Türk Birliyinin, məsələn, Avropa Birliyindən və Ərəb Birliyindən də fərqi bundan ibarətdir ki, Türk Birliyində bir başqa bir mənəvi bağlılıqlar daha çoxdur, belə deyək. Ola bilsin, bugün biz zamanla Qazaxlarla, Özbəklərlə, Türkmənlərlə, Qırğızlarla və hətta biraz da irəli getirsək, Rusiya ərazisindəki türkdilli xalqlarla, yaxudlarla falan uzaqlıqlarımız olub, mədəniyyət siz demişkən, fərqlərimiz də ortaya çıxıb. Amma söhbət bundan gelir ki, əgər neçə 10 illiklərdən sonra, əsrdən sonra yenə bir araya gəlirlərsə, deməli, ortada dəyər var. Təbii ki, o dəyərin də bariz nümayəndələrindən biri İsmail və Qasparalıdır və Türk necə olmalıdır, Türk birliyi necə olmalıdır? Əslində, Əli Bey Hüseynzadə də onu təqdim edir. Türk qanlı, İslam imanlı, Frank qiyafəli deyir. Yəni, biz onsuz da bugün Avropaya inteqrasiya edirik. Üstəm, eyni triada bizim Azərbaycan bayrağında əks olunub. Bəli, o yalnız Azərbaycan bayrağında əks olunub, amma digər türk dilli xalqlar üçün də, məsələn, Türkiyə üçün də o keçərlidir. Digər türk, çünki hər bir türk dövləti, yəni, Nursultan Nazarbayevin sözü olmasın, türk dilli yox, türk dövlətləri. Türk dövlətlərinin hər biri Avro inteqrasiya tərəfdarıdır. Mən elə ona görə, mən istəyirdim ki, bax, biz dəyərlərdən danışırıq və bu məsələdə dəyər çox önəmlidir. Bu günə qədər keçilmiş yol, 1992-ci ildə mərhum Əlfəz Elçibəy və Turqut Özalın təşəbbüsü ilə ortaya çıxmış ideyanın artıq 27 il sonra gəlinən nöqtələr qənaət bəxşdirmiş sizcə. Bununla bağlı nə demək olar məsələn? Müşfət bəy, məsələ belədir. Bir var, məsələlərə kənardan müşahidəçi kimi yanaşanlar, həvəskar səviyyəsində yanaşanlar və eyni zamanda belə deyək ki, Türk Birliyini istəyənlər, sevənlər. Bir də var, praktik olaraq bu işin içərisində olan, bu prosesi izləyən və təkcə bu 20 illik sürəci yox. Ümumiyyətlə, ta qədimdən bugün olan Türk tarixini, türklərin keçdiyi yolu izləyən insanlar.
biz bu baxımdan baxanda müqayisə eləməliyik. Tarixin hansı dönəmində türk xalqları, türk deyək ki, soylu toplumlar və türk dövlətləri indiki qədər bir yerdə olublar. Çünki bilirsiniz, bəzən olur bizim hörmət etdiyimizdə bir çox insanlar var ki, çox həddindən artıq maksimalist deyək ki, nəticələri görmək istəyirlər. Və görülən müəyyən hal-hazırda olan, deyək ki, bu ötən müddətdə görülən və hal-hazırda olan işləri o qədər də ciddiyə almırlar. Daha çox nəticələr görmək istəyirlər falan. Amma əslində belə deyil. Qani olmamaq üçün başqa bir örnək göstərmək lazımdır. Əgər bu başqa bir örnək yoxdursa tarixin heç bir dönəmində, o zaman indi olanlarla belə də yetinmək yox, yəni indi olanları təqdir etmək və eyni zamanda təbii ki, daha irəliyə getməsi üçün alqışlamaq lazımdır bu işləri. Ötən dövrdə hansı işlər görülübdür, yəni bu müddətdə? Əvvəl 92-ci ildə qeyd edəlimiz o dövlət başçılarının zirvə görüşlərindən sonra yalnız türk soy var idi. Doğru. Əlbəttə. Keçən il 25 il idi, 93-cü ildə. Türk soy vardı. Amma bu gün türk konseyi var və daimi katibliyi olan, yəni türk konseyi türk dövlətlərinin prezidentlərinin şurasıdır. Və onun daimi fəaliyyət göstərən yəni, katib. Sammit kimi. Bəli, yəni bu o demək deyil ki, bu il imkan oldu, keçirdik, gələn keçirtmədik. Elə deyil, daimi fəaliyyət göstərən katibliyi var. Ankara'da yerləşir mərkəzi qərargahı. Türk Parlament Assambleyası var, Türk dövlətləri. Bakıda yerləşir qərargahı. Türk soyu qeyd elədik qərargahı Ankara'da yerləşir. Beynəlxalq Türk Akademiyası var, Qazaxıstanda yerləşir. Bunlar hamısı ortaq birliklərdir. Yəni, dövlətlərin rəsmən təsis etdikləri birliklərdir və maliyyələşdirdikləri birliklərdir. Sonra Bakıda Türk Mədəniyyət İrsini, Mədəni İrsini Müdafiə Fondu yerləşir. Bundan başqa mən əlavə edim, bələdiyyələr birliyi var. Bəli, yəni hələ mən o qeyri-hökumət təşkilatları sferasında olanları saymıram. Həkimlər birliyi var, sosioloqlar birliyi var. Yəni bu sayda xeyli birliklər var. Eyni zamanda ortaq müəyyən qədər məsələn TRT Avaz televiziyasını qeyd edə bilərik. Müəyyən qədər media, deyək ki, ortaq media qurumları da var. Düzdür, bu bizim qane edəcək və deyək ki, bir transmilli media səviyyəsinə çıxmış dünyada deyək, aparıcı bir media səviyyəsinə çıxmış səviyyədə olmasa belə, amma hər halda əvvəlki dövrlərlə müqayisədə bu var. Demək olar ki, davamlı olaraq bax, Orta Asiyadan olan, Azərbaycandan olan və Türk dünyasının müxtəlif yerlərindən olan fikir adamlarının, tarixi şəxsiyyətlərinin yubileyləri hər il keçirilir. Bunların illəri elan olunur, keçirilir. Və getdikcə də görürük ki, son illərdə alınan qərarlarla artıq o daha əvvəlki o mədəni müstəvidəki əməkdaşlıq, bu yavaş-yavaş iqtisadi və digər sahələrə keçmək üzrədir. O vizaların götürülməsidir, məsələlərdən bağlı. Ona görə mən hesab edirəm ki, biz görülən işləri qiymətləndirmək lazımdır. Şübhəsiz, bəli. Görülən işlər qənaət bəxş sayıla da bilər, sayılmaya da bilər. Bu, mübahisəli məsələdir. Amma bir məsələdə mən istəyərdim ki, sizə aponentlik eləyəm, nəyə görə? Bizim gözləntilərimiz o qədər böyükdür ki, bu məsələlərdir. Çünki biz 80-lərin sonlarında, 90-ların əvvəllərində düşündüklərimizə çatmaqdan ötürü həm zaman itiririk, həm də bu birlik perspektivləri müəyyən mənada zaman-zaman müəyyən fiyaskoya da uğruyur, müəyyən problemlərlə üzləşir. Məsələn, Azərbaycanla Türkmənistan arasında diplomatik kriz yaşandı. Türkiyə ilə Özbəkistan arasında 96-cı, 97-ci illərdə. Bu problemlər olub, yəni sizin sözünüzə görbə. Bir də bir məsələ var. Biz 92-ci ildə Əbülfəz Elçi bəy və Turgut Özal'ın dövlət başçısı olduqları dönəmdə böyük bir addım atılıb. Mən düşünürəm ki, insanların da bu məsələ ilə bağlı gözləntiləri, yəni daha çox istəklərinin, daha çox belə deyək, bu məsələdən umduqları bu idi ki, daha böyük yollar qət etmək mümkün idi. Məsələn, gəlin etiraf edəyim. Azərbaycan hakimiyyətində Elçi bəy platforması davam edəsəydi, bugün bu yolda məncə daha çox işlər görmək olardı. Təbii ki. Çünki siyasi xətt dəyişdi, 93-cü ildən sonra siyasi xətt dəyişdi, həm Avrointeqrasiya ilə bağlı da müəyyən problemlər yarandı. Ümumiyyətlə, Moskva ilə bağlı siyasətlər dəyişdi, Tehran ilə bağlı siyasətlər dəyişdi, amma Əlfəz Elçi bəy açıq-aşkar net ortaya qoymuşdu mövqeyini. Doğru idi, səhv idi, onu da tarix özü dəyərləndirəcək, amma ümumiyyətlə biz gəldiyimiz nəticələrdən demək istəyirəm. Yəni, insanların qənaətbəxş deməməsinin əsas səbəbi
məhz həmin dönəmdə gözləntilərin daha çox olması ilə bağlıdır. Və bugün ciddi problemlər var. Məsələn, mən cəsarətlə deyə bilərəm ki, əgər Əbülfəz Elçi bəy, ya hər hansı bir milli düşüncəli, yəni milli dəyərlərə bağlı, axı siyasətin özü də həm ideallara, həm dəyərlərə, həm də maraqlara söykənir. Əbülfəz Elçi bəy iqtidarı aşağı-yuxarı maraqlardan daha çox dəyər və ideallara söykənən bir iqtidar olub. Bəlkə də ona görə də bu yaxınlarda Mir Mahmud bəy də burada müsahibəmizdə də dedi ki, o bilirdi ki, az olacaq o mənim. Məsələn, siyasi mahiyyətinə daha çox varmaq istəmir. Amma mənim bildiyim bir gerçək var. Əbülfəz Elçi bəy hər hansı bir türk dilli ölkə səfirini qəbul etsəydi, onunla rusca danışmazdı. Bugün bu problem. Nəyə görə problemdir? Ortaq türkçə məsələsi problem olaraq qalır. Bax, sizcə, ortaq türkçə, bu sizin sayt da çox geniş bununla bağlı yazdı, ona görə təşəkkür edirəm ki, ortaq türk tarixinin öyrənilməsi. Bax, bu sahədə hansı işlər görülməlidir, bunu sizə eşitmək istəyirəm. Həqiqətən də xüsusilə bu qurumların, türk dilli dövlətlərin birliyi, mədəniyyət birliyi filan alınması hər zaman qıcıq yaranır. Bəzən də bu birlikdən narahat olan, bu birlikdən qıcıqlanan, istəməyən insanlar da ironik şəkildə bəzən yanaşırdılar ki, türk dilli dövlətlərin nümayəndələri yığışdılar, amma rus dilində danışdılar. Biz də bu yaxınlarda, yəni bu son Bakıda keçirilən toplantıda hörmətli Nursultan Nazarbayev bildirdi ki, artıq türk dilli yox, türk dövlətləri ifadəsinin işlənilməsinin vaxtı zamanı çatmışdı. Və türk diqqət yetirdiniz də bu dəfə həmin o toplantıda türk dövlət başçılarının toplantısında çıxış edənlərin heç biri rus dilində danışmadılar. Bəli, hər biri öz türkcəsində danışdılar. Bu da bir simvolik mesaj idi. Yəni o belə deyək də o ironik yanaşmaları və yaxud da o ki türk dilli nədən toplanır. Bunları ortadan qaldırmaq üçün bir simvolik bir qərar idi, yanaşma idi ki biz başqa bir deyək ki yabancı bir dil olmadan belə biz toplaşa bilərik. O baxımdan hesab edirəm ki bundan sonrakı sürəcdə türk dilli ölkələr ifadəsi getdikcə artıq arxa plana keçəcək. Bu artıq həm zamanın tələbidir, həm gəlinmiş bir o birliklə bağlı gəlinmiş nöqtədir. Əslində qalsa 92-ci ildə bu birliyin əsasları qoyulardan türk dilli ölkələr ifadəsi istifadə olunmurdu. Sonradan hansısa bir deyək ki bu geopolitik amilləri, xüsusən Rusiya amilli falan nəzərə alaraq bu qurumun yalnız türk dilli ölkələrin birliyi kimi nəzərdə tutulduğuna görə qurumun adına belə deyək yarlıq qoşuldu, əlavə olundu. Bilirsiniz ki, hər halda Sovetlərin ən belə kəskin dönəmində belə hər zaman yəni bunu türklüyü, türkologiya elmi bir elm kimi Sovet dövlətində belə yəni araşdırılıbdır. Bəli. Bundan bağlı ciddi şeylər. O baxımdan türk dilli ifadəsi, türk dilli xalqlar bu Sovet belə deyək də elmində, ədəbiyyatında, mədəniyyətində olub deyə buna qarşı çıxmaq mümkün deyildi. O baxımdan 90-lardan yəni sonrakı proseslərdə türk dilli ifadəsi ilə bir araya gəlmək. Əsas o idi ki, bu kövrək birliyi bir saxlayıb, ortamı saxlamaq üçün bu ortaya atılmışdı. Amma qeyd etdiyimiz kimi artıq ölkələrin iradəsi var. Həm, yəni biz bunu etiraf etməli və təqdim edir. Azərbaycan dövlətində, Türkiyənin də, deyək ki, Qazaxıstan dövlətinin də bu məsələlərdə çox öncül mövqələri var, dövlət iradəsi var ki, bu məsələlərə mümkün olduğu qədər. Yəni təkcə biz burada yalnız qərar verməklə, yəni burada müəyyən amilləri də nəzərə almaqla, çünki bu prosesə mane olmaq istəyən hədsiz, yəni belə deyək də qonşularımız var. O baxımdan asta getmək və usta getmək siyasəti əsas götürülür. Şübhəsiz bir başqa amil də var, çox ciddi amildir. Mən bayaq müəyyən mənada işarə elədim. Faktiki olaraq müstəqillikdən sonra belə, müstəqillikdən türk dövlətlərində rəhbərlikdə keçmiş Sovet nomenklaturası. Belə deyilim. O Sovet nomenklaturası da o keçmiş Sovet stereotiplərindən çıxmaqda çox çətin idi. İndi təbii ki, zamanla indi bəziləri qalıblar, bəziləri həmin dövrlərdə Azərbaycanın özündə bugün yaşı 70-dən yuxarı olan nə qədər Sovet dövrünün kadrları var. Onlar üçün üzr istəyirəm, bir də bir haşiyə çıxmaq istəyirəm. 97-ci ildə biz o zaman Turan Gənclər Təşkilatındaydıq. O zaman Azərbaycan Ədliyyə Nazirliyi bir bəyanat vermişdi. Ədliyyə Naziri Sudabə Həsənova.
Və bizi irqçilikdə, millətçilikdə, ölkədə milli etnik ayrı seçkilik salmaqda qınamışdı bəyanatla Ədliyyə Naziri. Eyni zamanda da müəyyən hədələyici tonlarda ifadələr də vardı. Bugün isə biz, belə deyək, Azərbaycan televiziyalarında, məsələn, Turan verilişi var, digər biz Türkistan qəzeti çıxarırıq, Türkistan infosaydan və sözün tam mənasında heç bir məhdudiyyət olmadan həm milli kimliklə bağlı çağırışlar etmək mümkündür, həm bu adda qəzet çıxartmaq da mümkündür. Hətta indi son siyahı alma ilə bağlı düzdür, bir çox iradlar var. Çox ciddi iradlar var. Bəli ki, siyahı alma demək olar ki, yəni bir çox insanları əhatə eləmir. Amma sizin də, bizim də izlədiyimiz sosial şəbəkələrdə müşahidələr göstərir ki, nə qədər insan artıq bu dəfəki siyahıya almada o iştirak edənlər öz milli kimliyini türk olaraq qeyd ediblər. Demək istədiyim odur ki, yəni bunların özü də bir nəticədir. Bizim də qapıya gəlsəydilər, şübhəsiz elə deyərdik. Bizim amma, də qapıya gəlsəydilər. Hət, şübhəsiz. Amma bir məsələ var ki, bizim 1995-ci il konstitusiyasında həm millətin adı, həm dilimizin adı belə Azərbaycanlı ifadə eləməklə, o türk dilinə də o dönəmdə də böyük zərbə vuruldu. Hə, mən dildə deyirəm, mən türkəm, amma faktiki olaraq əməldə göstərirəm ki, mən azərbaycanlıyam, yəni qanunda göstərirəm. Bu, o zaman çox böyük qüsur idi. Mən düşünürəm ki, gələcəkdə hətta siyasi sistem dəyişilməsə belə onun üzərində dayanmaq lazımdır və millət olaraq bu məsələlərin üzərinə getmək. Yəni, gerçək adımız, biz 30-cu ilə qədər... Necə? Azərbaycan türkü. Azərbaycan türkü olsun, bəli. Amma türk sözündən, bu tərəfdən, adından qorxursan, sonra gedib orada türk birliyinə danışmaq, bu reallaşmaz. Yəni, mən ona görə edirəm ki, gerçək türk birliyi daha səmimi. Çünki biz bayaqları dəyərdən danışdıq. Həmin dəyər ki, onun içərisində Qasparalı da var, Əli bəy Hüseynzadə də var, Əhməd bəy Avavoğlu da var, Rəsulzadə də var, Elçi bəy də var, Ziya Gökalp da var. Təbii ki, yəni çox dəyərlərimizi hesab edə bilərik. Bu birliyin mahiyyəti bundan ibarətdir. Bu birliyin içərisində Ərəb mədəniyyətindən, necə deyərlər, Ərəb mədəniyyətinin içərisində asimilə olma da yoxdur. Öyle. Qərbin, bayağı mədəniyyətinin içərisində əriyib getmə də yoxdur. Rus təsiri də, Fars təsiri də yoxdur. Hı. Yəni, bu sırf özümüzünküdür. Ona görə burada daha səmimi, daha dəyərlərə söykənən biz birliyi nəzərdə tuturuq. Və bizim də iradlarımız, daha çox giləylərimiz bununla bağlıdır. Aqil bəy, perspektivi necə görürsünüz? Gələcəkdə türk birliyinin genişlənmə imkanları, bax, bu arealda, indi biz biraz da problemlərimizdən deyək, faktiki olaraq o Turanın kültür birliyi deyək, mədəniyyət birliyi deyək, Turanın yolunu kəsən bir vaxt ilə Zəngəzuru aldılar, verdilər ki, ermənilərə bu düşünülmüş bir şey idi, yəni təbii ki. Bugün də Güney Azərbaycanda kütləvi şəkildə Qərbi Azərbaycan Ostanının kürdləşdirilməsi prosesi gedir. Digər tərəfdən Orta Asiyada başqa problemlər var. Mən istəyərdim ki, bu türk birliyi, sözün gerçək mənasında türk birliyinin gələcək perspektivlərinin yayılma araya alınır. Məsələn, Rusiyada bilirsiniz də, onlarla türkiyəli xalq var, onların muxtar mahalları, muxtar vilayətləri, muxtar respublikalar var. Onların bu məsələyə gəlməsi. Mən istəyərdim ki, bax, bu potensialı, bu gələcək şey, mənzərəni, peyzajı siz deyirsiniz. Əgər perspektivdən söhbət gedirsə, mən də istəyərdim bir belə deyək tənqidi məqamlara toxunum. Bu da ondan bağlıdır ki, hal-hazırda türk dünyası ilə bağlı olan birliklər ki var, ortaq qurumlar, təşkilatlar və bu təşkilatları dövlətlər formalaşdırıb. Bir çox hallarda bu qurumların başına gətirilən insanlar bu məsələlərdən tamamilə xəbərsiz, bu mahiyyətdən kənar, tamamilə bu ruha yaxın olmayan insanlar olur. Yəni, hardasa işləyir, diplomatdır, hansısa kimisə, deyək ki, adamıdır, qohumudur, hansısa prinsiplərə görə. Sadəcə olaraq, bilirsiniz, bu qurumlarda rotasiya ilə dəyişiklər olunur. Yəni, növbəllik prinsipi ilə dövlətlər o qurumlarda başında olan adamlar gətirilir. Bu formal təyinatlar olur bəzən. Adamları seçmirlər ki, bu tamam spesifik bir sahədir. Yəni, türk birliyi ilə məşğul olan qurumların başına gətirilən adamlar yalnız hansısa bir elmi dərəcələri ilə yaxud da diplomatiya sahəsində gəldiyi nöqtələrə, siyasi mənsubiyyətinə filana görə deyil. Bu dünyaya, bu mahiyyətə, aidiyyətə olan, belə deyək, dəxli olan adam olmalıdır. Ruhən onu yaşaya bilən adam olmalıdır ki, orada işlədiyi, çalışdığı müddətdə
başarılı bir iş ortaya qoyulsun və türk dünyasını tanısın, türk dünyasının bugünkü insanlarını tanıya bilsin. Və bu məsələdə qüsurlar var və bu qüsurlar da hesab edirəm ki, düzəldilməli məsələlərdən biri budur. Digər perspektivə gəlincə, mən hesab edirəm ki, biz həm bu, deyək ki, Türk Birliyi formatında olan ölkələri, xalqlar olaraq tarixdə ən axır nöqtəyə qədər, hara qədər lazım idisa, üzü aşağı biz 20-ci əsrin əvvəllərində getdik. Yəni, oradan artıq aşağıya bir nöqtə yox idi ki, bütün bu ölkələr, hamısı xalqlar egemenliklərini, bütün özgürlüklərini itirdilər, asimilyasiya olunan olundu, yəni dillə bağlı hər tərəfli. Amma artıq 21-ci əsr, biz Türk əsri olduğunu deyiriksə, hesab edirəm ki, hal-hazırki proseslər yüksələn xəttlə inkişaf edir. Yüksələn xəttlə inkişaf edir, eyni zamanda təkcə bu ölkələr yox, Macaristanı qeyd elədiniz. Biz 2 il əvvəl Macaristanda Türk Macar Turan qurultayından iştirak eləmişdik. Avqust ayında. Bəli, iştirak eləmişdik. Bugün Avropanın ortasında bir ölkə bizlə qohumluq, əqrabalıq fikirlərini, ideyasını irəli sürür. Hətta Türkiyə dəstək sərgiləməsində böyük irəli sürür və bir çox hətta Türk cümhuriyyətlərindən daha çox təşəbbüskər rolda çıxış eləyir. Və bu günlərdə ən çox önəmli olan məsələlərdən biri odur ki, Türk Konseyinin, Türk dövlət prezidentlərinin birləşdiyi Türk Konseyinin Avropa nümayəndəliyi açıldı. Artıq Türk varlığı yenidən Avropada və çox çağdaş bir şəkildə belə deyək, təcəllü etməyə başlayır. Və bu da Macaristanın, deyək ki, siyasəti... Atina ənənəsi. Bəli, bəli, Atina ənənəsi öz davamı olaraq. Eyni zamanda daha bir toplantı haqqında da mən bilgi vermək istəyirəm. Biz yenə də 2 il öncə, oktyabr ayında idi səhv eləmirəmsə, Cənubi Koreyada Altay Turan Festivalına qatılmışdıq. Azərbaycandan 6 nəfər biz qatılmışdıq. Birinci Altay Turan Festivalı və onlar da, yəni biz türkük deyə deyil, amma Altay Dil Qrupuna, Ural Altay Dil Qrupuna aid olan bir xalq kimi hansısa türklərlə ortaq tarix, keçmişdə ortaq tarix və bağlantıları, mədəni oxşarlıqları, bənzərliklər olduqlarını bildirirlər. Bax, gələcəkdə... Yaponlar da. Bəli, gələcəkdə dediyim o ki, bizim o düşündüyümüz Türk Birliyi bioloji, belə də, hansısa faktorlara əsaslanmır, etnik faktorlara əsaslanmadığı üçün, mədəni, kültürəl coğrafiya olduğu üçün bu prosesdə gələcək, yəni bu prosesdə olmaq istəyənlərin heç kimin qarşısı alınmamalıdır. Yəni o heç kimin belə deyək də sinəsindən tənlə bilməz ki, yox siz etnik deyək ki, bioloji baxımından türk deyilsiniz. Eyni zamanda bir məsələni də vurğu salmaq lazımdır. Xüsusilə Azərbaycanda bizim Azərbaycan bilirsiniz də, yəni bu etnik baxımından da rəngarəng bir ölkədir və bu da Tanrının bizə bir əmanəti, bəxşişidir ki, belədir. Azərbaycanda yaşayan bizim digər yəni vətəndaşlarımız olan, başqa qeyri-türk olan insanlar da heç vaxt bu prosesdən narahat olmamalı. Əksinə, bu prosesin içərisində çox aktiv rol almalıdırlar. Çünki bu ölkələri də rifah, bu ölkələrdə yüksəliş olduqca, yəni burada fərq qoyulmur ki, burada hansısa vətəndaşların hamısı bunu öz həyatlarında hiss edəcək. Sözün qüvvəti bizim Azərbaycan Respublikasında yaşayan qeyri-türk xalqları, əziz qardaşlarımız, bacılarımız çox gözəl bilirlər ki, Azərbaycanda türklük şüuru inkişaf etdiyi dönəmdə, hətta dövlət səviyyəsində belə onların haqqına daha çox riayət olunur. 92-ci ildə Emil Azqlar haqqında prezident fərmanını xatırlayır, mədəniyyət mərkəzlərinin, qəzetlərin çıxarılması. Məktəblərdə, məktəblərdə ana dilində kitabların yəni, bu o zaman olur. Yəni, yenə də həmin situasiya yaranarsa, onların hüquqları bir, belə deyək, azlıq olmayan, yəni milli azlıqdan söhbət gedir, azlıq sözündən narahat olmağa dəyməz. Yəni, bu Azərbaycanda əksəriyyət Azərbaycan türkləri olduğuna görə deyirəm. Yəni, onlar bizim üçün çox əzizdirlər. Onlar üçün də daha önəmli, böyük və bərabər hüquqlu heç bir fərq olmadan. Çünki biz yenə deyirəm, biz mədəniyyət coğrafiyasından bəhs eləyirik. Və bu mədəniyyət coğrafiyasında həmin o az saylı, tək mən Azərbaycan demirəm, ümumiyyətlə az saylı xalqların və etnik qrupların da mədəniyyəti bu türk mədəniyyət coğrafiyasının elementləri kimi gözlənir, nəzərdən tutulur.
qorunması, daha çox təbliği, bəli, təbliği və təşviqi, gözəllik, yəni bu cür nəzərdə tutulur. Doğrudur. Mən istəyərdim ki, bu birlikdə bizim Güney Azərbaycanın yeri haqqında danışaq, çünki bizim ağırlı yerimizdir. Təbii ki, tarixi Azərbaycan coğrafiyasının Borsalısı var, Dərbəndi var, Zəngəzuru var. O Zəngəzur dərdimiz daha dərindir. Ona görə ki, artıq orada Azərbaycan türkləri yaşamır. Amma bir də böyük, yəni çoxluğumuzun olduğu, yəni Azərbaycan türklərinin 1/4-ünün yaşadığı Güney Azərbaycan coğrafiyası var. Və gələcəkdə siz necə görürsünüz onun türk birliyindəki yerini? Mən deyərdim ki, bugün türk coğrafiyasını nəzər yetirsək, hal-hazırda Güney Azərbaycanda və ümumiyyətlə İran adlanan dövlətdə yaşayan türklər yaşadığı, yəni belə deyək, ölkədə türklük bugünkü müqayisədə ayaqdadır. Yəni Güney Azərbaycandakı qədər hal-hazırda türk dünyasında müqayisə ediləcək ikinci bir ölkə, bölgə, xalq yoxdur ki, hal-hazırda Güney Azərbaycanda, bəli, hal, yəni xüsusilə indiki gündə, bugünkü günümüzdə ki, orada olan türklük şüuru bu hal-hazırda digər başqa yerlərdə yoxdur, yaşanmır. Bu baxımdan Güney Azərbaycan bir körpü, mənəvi körpüdür. Baxmayaraq ki, ərazi baxımdan hələ körpü ola bilmir. Amma mənəvi baxımdan, deyək ki, Türkiyə, Anadolu ilə Orta Asiya arasında bir körpüdür. Güney Azərbaycanın bu proseslərdə iştirakı, təmsilçiliyi hansı səviyyədə ola bilər? Mən hesab edirəm ki, bu da yenə də mümkün olan odur ki, kültürə, mədəni səviyyədə. Bu da ondan ibarətdir ki, hal-hazırda Güney Azərbaycanda çox yaradıcı bir gənclik var. İstər ədəbiyyat sahəsində, istər musiqi sahəsində və xüsusilə Quzey Azərbaycanda xoş qarşılanan, hətta Türkiyədə belə deyək, xoş qarşılana biləcək müasir pop müzik üzərində yəni çalışan və müəyyən İranda populyar olan sənətçilər var. Bu sənətçiləri o sərhədlər içərisindən çıxartmağa ehtiyacı var. Onlar üçün yeni, geniş efirlərin açılmasına, tanıtılmasına... Tatarstanda bu yaxında 2-3 il bundan qabaq Məsud Barış getmişdi. Aha, bəli, o tanıdılmasına ehtiyac var. Eyni zamanda rəssamı olsun, deyək ki, musiqiçi, ədəbiyyatçıları olsun, onların türksoy çərçivəsində bu proseslərdə iştirakını təmin etmək lazımdır. Kitabı dərc olmağa ehtiyacı olan, yəni şeiriyyətinin, əsərlərinin çevrilməsinə ehtiyacı olan, bəlkə Türkiyə çevrilə bilər ya digər latın əlifbasından çapına ehtiyacı var. Bu məsələlərdə daimi dəstəyə ehtiyac var. Eyni zamanda informasiya dəstəyinə, həmin adamların dediyim o çərçivədən çıxaraq daha çox təbliğatına ehtiyac var və gələcəkdə bu ola bilər bir qədər bəni populyar səslənə bilər, amma eyni zamanda ciddi səslənə bilməz, amma hesab edirəm ki, gələcəkdə İran da bu türk birliyində müşahidəçi kimi təmsilçiliklə bağlı müəyyən dəvətlər olmalıdır. Çünki dediyimiz kimi, İran o bölgə, ərazi və dövlətin özü tarixdən bir türk dövlətidir. Bugün də əhalisinin böyük əksəriyyəti türkdür və türk dili bu ölkədə, türkcə, Azərbaycan türkcəsi bu ölkənin hər dörd bir yanında danışılan, anlaşılan bir dildir. Yəni, hər zaman da ölkənin paytaxtı Tehranda da böyük əksəriyyət, yəni milyonlarla insanın türk dilində anladığı, danışdığı da hər kəsə bəllidir. Hesab edirəm ki, mən bu prosesdə mütləq şəkildə Güney Azərbaycan deyərkən də biz İranda yaşayan türkləri nəzərdə tuturuq. Güney Azərbaycan türklərinin də iştirakı bir mənalı şəkildə hər zaman nəzərdə tutulmalıdır və təbliğ olunmalıdır. İranda təbii ki, Güney Azərbaycanlılarla yanaşı, Azərbaycan türkləri ilə yanaşı. Türkmənlər də var, Qaşqan, digərlər, xələclər, xələclər də var, Əbibək türkləri də var, Qaşqaylar Türkmən səhrada yəni, o yerlərə gedib gördüyümə görə deyirəm və çox təəssüflər olsun ki, çox maraqlı tendensiyadır o İranın gələcək türk birliyində iştirakı. Mövcud İran dövləti fərqi yoxdur, istər Pəhləvilər dönəmində, istərsə də İslam Respublikası dönəmində ideoloji baxımından bilirsiniz. O hətta Şubiyyə deyilən bir cərəyan var, biz hər zaman deyirik. O, Fars düşüncəsini, Fars tarixçiliyini, Fars dövlətçiliyini müxtəlif dönəmlərdə yaşadı və Səfəvilərdən də başlayaraq
və pəhləvilərdə daha çox inkişaf elətdirilir. Yox, Sasani Əhəməni düşüncəsini yaşadır. Baxmayaraq ki, bugün İslam dövlətidir. Bunu biz reallığını görmüşük, əminik buna. Amma gələcəkdə orada yaşayan Türk soydaşlarımız üçün, əgər onun xeyri olacaqsa, çox önəmli olar. Digər tərəfdən də artıq son illər Güney Azərbaycan Milli Azadlıq Hərəkatında yeni paradigma yaranıb. İran türklərinin məsələsi ortalığa qoyulur. Yəni, İranın gələcəkdə ərazi bütövlüyünü saxlamaqla İranın öz haqq etdiyi türk yapısını, siyasi yapısını qaytarmaq. Yəni, bunun da üzərində hər bir fikrə sayğı göstəririk. Amma məsələnin bir də mədəniyyət-iqtisadi tərəfləri var. Mən elə gəlir ki, ilkin etapda buna getmək olar. Amma mən yenə də deyirəm, inanmıram ki, İran orada iştirak edir. Hətta Rusiyanın orada iştirak formatına. Mümkün ola bilər. Ola bilər. Rusiya niyə görə? Çünki Rusiya İslam Konferansı Təşkilatına da müşahidəsi kimi daxil oldu. Burada da müşahidəsi kimi iştirak edir. Amma İranda bu məsələ biraz daha çox həssasdır. Amma mən verişimizin sonunda bir daha bu məsələyə işarə etmək istəyirəm ki, öncə İran olmadan, Rusiya olmadan qonşularımızın bu məsələyə həssas yanaşan ölkələrin iştirakı olmadan olan sırf Türk birliyindən söhbət gedirsə, Azərbaycan, Türkiyə, Orta Asiya Respublikaları və eyni zamanda Macaristan burada gerçək əgər Türk birliyi olacaqsa, bu İranı da cəzb eləyə bilər, Rusiyanı da cəzb eləyə bilər. Çünki ortaya gərək güc qoyasın. O güc də, bayaq dediyim kimi, Kreml sevdası ilə mümkün deyil, Sovet nostalgiyası ilə mümkün deyil. O, gerçək Türk düşüncəsini ortaya qoymalısın ki, hə, orada dəyər görünsün. Mən düşünürəm ki, gələcək perspektivlər bunu mövcud Türk Respublikalarının, Türk dövlətlərinin rəhbərləri, əgər bunu istəməsələr belə, İctimai rəyin təsiri altında buna doğru gedəcəklər və biz yalnız buna uğurlar diləyə bilərik. Rüfət Bey, qısaca bir haşədi, mən onu deyim. Yəni, qeyd elədiniz ki, burada təkcə mənəvi dəyərlər üzərində qurula bilirlikdən söhbət getmir. Bu zolaq, bu coğrafiya həm də böyük bir tranzit yolunu təşkil edir. Nəqliyyat imkanları. Bəli, nəqliyyat imkanları, digər daşınma, ümumiyyətlə, iqtisadi, baxımdan insani resursların, deyək ki, çox böyük insan resursları baxımından. Bu mənada gələcəkdə əgər bu xəttin üzərində olan başqa dövlətlər də bu prosesdə iştirak etmək, ya işlər müşahidəçi və digər statuslarda iştirak etmək istəyərsə, hesab edəm ki, onlar üçün də belə deyək, açıq qapı olmalıdır. İnşallah. Biz Türk Birliyi ilə danışdıq bu iki verişimizdə, hörmətli Aqil bəylər, Türkistan qəzetinin baş redaktoru. Və əsas qayəmiz bu birliyin kağız üzərində, belə deyək, söz səviyyəsində qalması deyil, onun reallaşması, gerçəkləşməsidir. Və verilişimizin sonunda çox sevdiyim Ziya Gökalpın bu qısa misrasını qeyd eləmək istəyirəm ki, bu bizim 1995-ci ildə millətimizin adının konstitusiyada yazılmasına da bir cavab olsun. Demə bana Oğuz Qaya Osmanlı, Türkün bu ad hər unvandan üstündür. Yoxdur Özbək, Novay, Qırğız, Qazanlı, Türk milləti bölünməz bir bütündür. Türk millətinin bölünməzliyi diləyi ilə Soydaş proqramı bugünkü buraxılışında sona çatdırılır. Sağ olun, Aqil bəy. Çox sağ olun. Əziz rəyizlər, sağ olun. Görüşmək üzrə.